Baş nazir Əli Əsədov yeni növ koronavirus pandemiyası ilə mübarizə şəraitində əlilliyi olan şəxslərin əlillik müddətinin uzadılması barədə qərar imzalayıb. Qərarda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 119-cu maddəsinin 8-ci abzasını rəhbər tutaraq yeni növ koronavirus pandemiyası ilə mübarizə şəraitində əlilliyi olan şəxslərin sosial müdafiəsini təmin etmək məqsədi ilə Azərbaycan Respublikasına Nazirlər Kabineti qərar alır. 2020-ci il martın 1-dən etibarən əlillik müddəti başa çatan əlilliyi olan şəxslərin, o cümlədən saxlanılıq imkanları məhdud 18 yaşadakı uşaqların əlillik müddəti Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin bitdiyi tarixdən sonrakı ayın 1-dək uzadılsın. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu qərardan irəli gələn məsələləri həll etsin.